Hə, qardaş, salam. Gələ görə usta nəyiniyib? Mən usta ilə danışmışam ki, qardaş, mayaqsız, mayaqsız. Zəhmət olmasa, mayaqsız mənə sıvaq vur da. Usta, gəl onu bir dənə zəhmət olmasa divara qoy. Bir dənə qoy divara. Ah, qardaş, mən sənə mayaqsız divar demişəm, düzdür. Mən divara əyri istəyirəm, sən nə işinə qal. Sən mayaqsız divarı belə düz vurursansa, yax, sən mayaqla burada nə iş görürsən, heç? Baba, bax, indi buna yəqin ki, baxanlar olacaq. Bu divarlar mayaqsız sıvaqdır. Bax, bax, bildiyin bu divar. Elə divarın özünə baxanda görünür necə çəkildiyi divarı. Bax, divarın özünü görəndə başa düşmək olur ki, nə hörgüdür da bu? Əvvəl usta, sənə halaldı. Yox, gördüyün işin haqqını verən adamdır, bax. Bax, mayaqsız divarımız, mayaqsız sıvağımız daha doğrusu, bax belədir. Hə, indi bildiniz niyə bu işlər belə gözəl alınır, səliqəl alınır? Ona görə ustanızı həmçə seçəndə baxın kimi seçirsiniz. Yeri gəlmişən ustanı da heç kimə vermirəm, nömrəsini də vermirəm. Hələ bizim kimi çoxdur.